Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə yaradılan ətraf mühitin mühafizəsi fəaliyyəti üzrə beynəlxalq dialoq və ictimai maarifləndirmə kampaniyası çərçivəsində Salyanda ekoloji aksiya keçirilib. Aziyanın qlobal ətraf mühitin tarazlığını qorumaq üçün gənclərin qüvvəsinin səfərbər edilməsi deviz altında keçirilən tədbirdə Salyan şəhərinin 9 ümumi təhsil məktəbindən təxminən 100 məktəbli iştirak edib. Rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov aksiyaya qoşulan məktəblilərə uğurlar arzulayıb. Məktəblilər şəhərin park və xiyabanlarında ağac və bəzək kollarına, yaşılıqlara qulluq ediblər. Şagirdlərə ətraf mühit və ekoloji məsələlər barədə məlumat verilib.